90-cı illərin ən baxımlı filmlərindən biri olan 57 nömrəli Sərnişin filmi haqqında bugün sizlərə məlumat verəcəyik. Filmdə John Carter, təhlükəsizlik üzrə ixtisaslaşmış bir hava yolları ekspertidir. O, təyyarədə bir terrorçu qrupun təyyarəni ələ keçirdiyinin şahidi olur və sərnişinləri xilas etməyə çalışır. Carter həm fiziki bacarığı, həm də ağıllı planları ilə terrorçulara qarşı təkbaşına mübarizə aparır. Filmdə John Carter rolunu oynayan Wesley Snipes, 90-cı illərin ulduz aktyorlarından birinə çevrildi. Bu filmdən sonra Wesley Snipes 3 mükafat qazandı və Jean-Claude Van Damme'ın çəkildiyi Universal Əsgər filmini keçdi. Wesley Snipes'ı bu filmə görə mükafatlandıranda Van Damme ona yaxınlaşıb öz təşəkkürünü bildirdi və ona dedi ki, sənin filmin mənim filmimi keçdi. Mən fəxr edirəm ki, mənim filmimdən də üstün film oldu. Qeyd edək ki, ikisinin də çəkildiyi film 92-ci ildə çəkilmişdir.